Ermənistan dekabrın 13-də baş tutacaq görüşlərə imtina etmişdi Moskva platformasında. Bəli, bəli. Və məhz bu məsələ ilə bağlı ola bilərmi hansısa görüş bu məsələdə müzakirə mövzusu olsun? Bir məqam orada xüsusi qeyd olunmalıdır. Üçtərəfli sazişin balans, yəni dırnaq arasında da demək olar, açıq da demək olar, açıq tekstlənir. Balans laşdırıcı qüvvəsi Moskva olduğuna görə, yəni 2020-ci ildə biz indi onu post factum dəyərləndirməli, yəni fakt baş verib və ondan sonra dəyərləndiririk. 2020-ci ildə müəyyən beynəlxalq şərait və regional şərait nəticəsində bağlanmış üçtərəfli sazişin önə çıxartdığı məsələlər var, hansı ki Ermənistanın milli mənafeyinə uyğun deyil, Vəfa xanım. Bilirsiniz ki, orada yəni açıq şəkildə kapitulyasiyadan söhbət gedir. Kapitulyasiya isə özündən sonra bunu çərçivə sazişi kimi qiymətləndirsək, özündən sonra sülh sazişinə gətirib çıxarır. Sülh sazişi isə müəyyən öhdəlikləri götürməsinə səbəb olacaq Ermənistanın. Bilirsiniz, ən böyük məsələ də təzminat məsələsidir. Savaş, 30 illik savaş müddətində Azərbaycana 50 milyard dollardan çox vurduğu zərəri Ermənistan paşa-paşa ödəməyə başlamalıdır. Yəni, istər lobbiləri vasitəsilə, istər o hər il keçirdikləri Qarabağ üçün telemarafon vasitəsilə və s. Bu baxımdan onlar Moskvadan indulgensiya almaq üçün belə cəhdlərə yol verirlər ki, siz bizə bu etdiyimiz bu səhvlərə görə müəyyən müddət verin, müəyyən öhdəlik verin. Biz də bu tərəfdə paraleldə qərblə bir işlər görüb ortaya bir konfigurasiya çıxardacaq. Amma bunlar əbəsdir. Rəsmi Bakı buna imkan verməyəcək.